sərgilərdə öz nailiyyətlərlə seçilən və Lerik dağlarında əldə olunan təbii bal istəyirsinizsə, Arıcı Vida adının ekrandakı nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Çatdırılma pulsuzdur. Videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Videonu bəyənək ki, daha çox insan xəbərdar olsun. Şərhlərdə öz fikirlərinizi yazmağı unutmayın. Türkiyə Ukrayna ilə Rusiya arasında vasitəçilik edəcəyini istisna etmir. Kremlin mətbuat katibi Dmitri Peskov isə bildirib ki, o Rusiya və Ukraynanın Türkiyə vasitəçiliyi ilə bir araya gəlməsinin Ukraynanın şərqindəki problemin həllinə kömək edəcəyinə inanmır. Məsələ budur ki, Rusiya Donbasda problemin tərəflərindən deyil. Böhranın tərəfi Kiyev və Ukraynanın şərqində təktərəfli müstəqilliyini elan edən respublikalardır. Bundan başqa noyabrın 30-da Desexanimi 17 tipli hərbi helikopterinin Xızı rayonu ərazisində yerləşən Qaraheybət aviasiya poligonunda təlim uçuşları yerinə yetirərkən qəzaya uğraması ilə bağlı. Bəzi detallar ilk dəfə açıqlanıb. Axaraz Real TV istinadən xəbər verir ki, qəzaya uğramazdan əvvəl helikopter ikinci helikopteri eniş komandası verə bilib. İkinci helikopter eniş edib, birinci helikopter isə eniş edərkən yerə çırpılıb və təkər də daxil olmaqla müəyyən hissələr helikopterdən qopub yanacaq çəni deşilib. İkinci çırpılmada isə yanacaq çəninin deşilməsi nəticəsində axan yanacağın alışması və patlayışı baş verib. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.